bizim için, bizim kitap örgütü için çok önemli ve hususi günlerden biriydi. Azerbaycan Respublikası'nda ve dünyada çok böyle diyeyim ki İstimal Siyasi Faaliyetine tanınmış bir şahsiyet. Bilim adamımız. Azerbaycan'da da ve biz de bu fırsatı değerlendirmek için bir kaş eledik. Onun yazdığı elmi eseri Kız Galası hakkındaki kitabının ben yazısılar birine teminatında oldum. İlkin tanışlığımız da orada oldu. Ve çok kaş eledim ki gençlerimiz var ki maraqlıdırlar ve sizi eşitmek için, sizi dinlemek için fırsatdır. Həsən Bəli də sağ olsun bunu sözümüzü yerine salmadı ve bugün həmin kitabın belə deyək, həm biz müzakirə adını qoyduq və gənclərdə yəqin oxuyanlarımız da var kitab haqqında. Amma Həsən müəllimin öncə yəqin ki kitab haqqında rus dilində olduğu üçün bəzilərimiz oxumamışıq. Şəxsən mən oxuma vaxtı yəni əldə edə bilmədiyim kitabı bu gün əldə eləmişəm. Həsən müəllim bizə geniş olmasa, yəni özür dilədiyi formada tək kitab haqqında məlumat verər. Bunun ətrafında Bakının yaranması ilə bağlı, Qız Qalasındakı Qız Qalasının tarixi ilə bağlı, çünki hal-hazırda elmimizdə, hətta dərsliklərimizdə belə xeyli fərqli məqamlar var. Elə bilirəm ki, bizim üçün maraqlı olacaq, müzakirəmiz, söhbətimiz maraqlı olacaq. Həsən müəllimin dəyərli fikirlərini eşitmək bizim üçün çox önəmli bir həyat tərzində olmuş olacaq. Bir də xoş gəlmisiniz Həsən müəllim. Mən çox uzatmadan, çox danışmadan, elə bilirəm daha çox bu fürsətlərdən verməyib sizi dinləmək önəmlidir bizim üçün. Buyurun, bir də xoş gəlmisiniz, amma elə bilirəm ki, kiçik. Çox sağ ol ki, dəvət elədiniz. Qız qalası ilə bağlı bir neçə stereotip vardı. Yəni, əsassız təsdiqlər var. Və o yüzden ben bu kitabı yazmak kararına geldim. Kitabın adı Qız Qalası olsa da iki mövzuya aiddir kitab. Mövzunun biri bilavasitə Qız Qalası hakkındadır. İkincisi ise Bakının yaranması hakkında. Bakının tarixi konusunda değil, ancak yaranması, o yaranma dövrü ve prosesi neyi edilirse bu kitabı. Qız Qalası ile bağlı hansı stereotipler vardı ki, ben çalıştım onları aradan kaldıran. Ən deməli, ən qeyri obyektiv stereotip ondan ibarət ki, güya Qız Qalası 12-ci əsrin arxəsidir. Kitabda sübut olunur ki, Qız Qalası 12-ci əsrin arxəsi deyil. İkinci stereotip ondan ibarət ki, Qız Qalasının üzərində lövhə vardı və o lövhə güya 12-ci əsrə aiddir. Bəlkə də 12-ci əsrə aiddir, amma lövhənin Qız Qalası heç bir aidiyyəti yoxdur. Məndən əvvəl də sübut olunmuşdur, mən də təsdiqləyirəm ki, lövhə sonradan Qız Qalasının üzərində qurulur. Qız Qalasının yuxarıdan baxışına bəziləri deyirlər ki, bu 9 rəqəmidir. Güya uşağın ana bəndində qalma dövrüdür və onu simvol edir, amma 9 rəqəminə bənzəsə də Qız Qalası tikilərində 9 rəqəmi indiki şəkildə yazılmadı. İndiki şəkildə yazılmağa daha geç başlıyor dedi. Bəziləri deyirlər ki, Qız Qalasından yuxarıdan baxış Çinlərin indiyan simvoluna bənziyir. Birinci Çinlərin indiyan simvolu 13-14-cü əsrdə yaranıbdı. İkinci də, əgər 12-ci əsrdə tikilibsə Qız Qalası, İslam dövrü idi. O vaxt inanmıram ki, İslam ölkəsində Çinlərin İnyan simvolunu gətirir. Onun əsasında qursunlar. Əgər yox, mən deyən dövrdə tikilmişsə, o deməli 13-cü əsrdə xeylat əvvəl bir dövr idi və o dövrdə İnyan simvolu yox idi. Bəziləri israrlıdırlar və bu daha geniş, deməli, yayılmış bir stereotipdir. Çünki Qız Qalası Zərdüştü məbədidir. Kitabda sübut olunur ki, yerli, dibli, zərdüştü dininə bunun heç bir aidiyyəti yoxdur. Heç bir aidiyyəti yoxdur. Ümumiyyətlə, zərdüştü dininin Azərbaycan xalqına aidiyyəti yoxdur. Çünki zərdüştü dini mən kitabda ətraflı tədqiq etmişəm. Zərdüştü dini türk düşüncəsinə zidd bir dindir. Bir çox amilləri vardı, ona qədər bir amilli deyə bilərəm mən ki, Zərdüştü dininin necə ki monoteist dinlərdə dini qəbul eləmə haqqının müəyyən bir bəyanat vardı.
Yani Hristiyanlığı kabul edenler deyirler ki, ben inanırım müqəddəs ataya, müqəddəs oğula və müqəddəs ruha. Bunu deyir, eğer kimsə bunu deyirsə, bu artık Hristiyanlığı. Müslümanlığı kabul edən adam deməlidir, la ilahe illallah, Muhammed-i Resulallah. Zərdüştlüyü kabul edən adam deməlidir ki, mən müqəddəs nicaha sadiqəm. Sual verirsin, ne demektir müqəddəs nicaha? Zərdüştlü dininin prinsiplərinə görə, bu kitablarda yazılıbdır, o kitablarda da burada istinad var. Yani istinadsız burada hiçbir şey yok biləsən sana. Her ne deyəm, sən hamısına istinad var, cəmi bir 4000'e yakın istinad vardı. Zərdüştlü dinini de müqəddəs nicah atanın kızıyla, oğlun anasıyla, hətta nəvənin nənəsiylə nicahdır. Və əgər kimsə desə ki, bəs mən Zərdüştlü dinini qəbul edirəm, o gələk sübut eləməli idi, nicahı ilə evlənməli idi və bu sübut idi. Musa Qaqan Qaytuqlu adlı bir Alman tarixini yazan müəllif var, yəqin işləmişsiniz onu. Hamınız işləmişsiniz də onu. Orta məktəbdə işin Musa Qaqan Qaytuqlu yazır ki, İran şahı, Sasani İran şahı, Yezdigit 4. Almaniyaya məktub yazır. Yazır ki, siz öz dininizdən dönməlisiniz və Zərdüştlü dinini qəbul edəməlisiniz. Öz dini də almanların deməli, almanlar türk əsirli olduqlarına görə dinləri tanrıçılıq dinidir və tanrıçılıq dini haqqında bu kitabda çox böyük məlumatlar verilir. Cavf yazırlar onlar ki, bəs biz onu qəbul edəməyəcəyik və öz dinində sadiq qalacaq. Yəzdik ki, bir də 300 nəfər bura ruhani göndərir ki, o 300 dəfə gərək xalqın arasında təbliğ aparsın və kim desə ki, bəs mən Zərdüştlü dini qəbul eləmişəm, onlar bu müqəddəs dini, nicahı reallaşdırmalıdırlar. Onda Almaniyada üsyan qalxır. Yəni, əgər o deyənlər ki, vardı ki, güya Albanlar, bizdən əvvəlki Albanlar, İslamdan əvvəlki Albanlar Zərdüştlü idilər, onda bunlar deməli, heç bir tarixi mənbəyə inanmır. Zərdüştlərin bu müqəddəs nicahı haqqında həddindən çox tarixi məlumatlardır mənbələrdə. Və ona görə də mən belə hesab edirəm ki, əgər kimsə özünü türk əsrini sayırsa, o heç bir görə zərdüşt ola bilməz. Türk ənənəsinə görə müqəddəs nicah daxili nicahdan ibarət deyil, əksinə, mütləq kənar tayfadan evlənməliyirlər. Terminlərini de desəm, deməli, ailə daxili nicaha suicid deyirlər, incest deyirlər, özür istəyirəm, incest deyirlər. Amma türklərdə olan nicaha egzogamiya deyirlər. Yəni, bu adam mütləq başqa tayfadan evlənməliyidir. Kim özünü türk əsrli sayarsa, onun babaları zərmişdə olur. Kim israrlıdır ki, onun babaları zərmişdə olur, demək o türk əsrli deyil. Çünki bunlar bir-birinə zidd bir ideologiyalardır. Qız qalası niyə Zərdüştlü məbədi ola bilməz? Ona görə ki, bir dənə Zərdüştlü məbədi qalıbdır o dövrdən. Nəşir Rüstəm adlanan bir yerdədir İranda. O, 4 bucaqlı və bir mərtəbəlidir. Və o deməli, bu binanın mərkəzində yerləşir. Qız qalası 4 bucaq deyil. Qız qalası bir mərtəbəlidir, 8 mərtəbəlidir və qız qalasında o müqəddəs od binanın ortasında deyil, divarda soba şəklində yanır. Yəni, buna bənzər daha bir neçə amillə mən sübut edirəm ki, qız qalasının Zərdüştlü dininə yerli, divli aidiyyəti yoxdur. Azərbaycan xalqının da, deməli, özünü türk əsrini sayan nümayəndələrinin Zərdüştlü bir aidiyyəti yoxdur və ola da bilmir. Zərdüştlü dininin əsas kitabı Avestadır. Avesta kitabında birinci sətrindən sonuncu sətrinə qədər İranla Turanın müharibəsi haqqında söhbət gedir. Birinci sətrindən sonuncu sətrə qədər İran ucaldılır, Turan da alçaldılır. Və orada Avestadına ən negatif şəxsin adı Frangrasiyandır. Frangrasiyan da kimdir? Frangrasiyan həmin o adamdır ki, ona Firdovsi Əfrasiyyəb deyibdir.
Mahmud Kaşgarlı da deyir ki, onun əsl adı Alpar Tonqar. Bu da türklərin, xalqların hamısının əcdadlarından biridir. Ən müqəddəs adamlar. Deməli, türk xalqının ən müqəddəs şəxslərindən biri olan Alpar Tonqanın, yəni Əfrasiyəbin, yəni Frangrasiyanın obrazı Avestada əvvəldən axıraca mənfi gedir və negativ qələmə verir. O cür Avestanın da bizə aidiyyəti yoxdur. Baxmayaraq ki, bir çox alimlərimiz vardı ki, Avestanı Azərbaycan ədəbiyyatının bir nümunəsi kimi salırlar. Deyirlər ki, yox, əvvəl bu türk dilində yazılıbdır. Türk dilində yazılmalıdır, bəlkə də laf başqa dillərdə də yazılır, amma sübut yoxdur. Sözlə nə deyisi demək olar. Bizə çatan variantda bu türk dilində deyil. Onun üçün də mən istədim fürsətdə istifadə edərək, bunu deyək, yeri gəlmişəm, deyim ki, Atəşkahın da Zərdüştünə heç bir aidiyyət. Qətli sürətdə. Atəşkahın üzərində yazılıbdır ki, o hansı Hind tanrısına həsr olunur. Üzərində yazılıbdır. Bu, buna baxmayaraq, deməli, daha çox publisist düşüncəli insanlar, jurnalistlərin xətrinə dəyməsin, publisist düşüncəli insanlar, deməli, istər Qız Qalasını, istər Atəşkahı Zərdüştü məbədi kimi qələmə verirlər. Bu da tamamilə səhvdir. Qız Qalası haqqında qədim dövrünə aid sözsüz ki, kənarda yazılı mənbələr mən tapmadım. Baxmayın ki, bir mənbə tapdım, onu sonra mən sizə söyləyəcəm. Və mən Qız Qalasını əməldə başda araşdırandan sonra belə nəticəyə gəldim ki, Qız Qalasının mahiyyəti, nə məqsədlə tikilməyi, nə vaxt tikilməyi onun üzərində yazılıbdır. Yazılıbdır deyəndə söhbət fonetik yazıdan getmir, simbolik yazıdan getmir. Yəni, indiki bir düşündüyümüz sözlərlə yazılmıqdır, simvollar var. Və mən Qız Qalasının üzərində 20 simvol müəyyənləşdirdim, 20 simvol müəyyənləşdirdim. Və o simvolların, deməli, simvolları yozaraq nəticə gəldim ki, Qız Qalası nə vaxt tikilib və nə məqsədə ki, və kimin tərəfindən tikilib. O hansı simvollardır? Birinci, Qız Qalası dənizin ortasında tikilibdir, ada. İndiki olan yer, o dövrdə Qız Qalası tikiləndə, eradan əvvəl 8-ci əsrdə adaydı. Birinci simvol ondan öbür ki, niyə Qız Qalası ada üzərində tikilib? İkinci, tikildiyi ada üçbucaq qaya şəklindədir. Niyə Qız Qalası üçbucaq qaya üzərindədir? Üçüncü, üçbucaqlı qayanın ucu şərqə yönəlibdir. Niyə üçbucaqlı qayanın ucu şərqə yönəlibdir? Qız Qalası 8 mərtəbəlidir. Niyə 8 mərtəbəlidir? Qız Qalasının daxilində 7 tavan var. Niyə 7 tavan vardır? Bu tavanların arasında boşluq vardır. Niyə bu boşluq vardır? Birinci mərtəbədən ikinci mərtəbəyə daş pilləkən yoxdur. Niyə bu pilləkən yoxdur? Qız Qalasının bütün mərtəbələrində pəncərə var, birinci mərtəbədə pəncərə yoxdur. Niyə birinci mərtəbədə pəncərə yoxdur? Pəncərələr müxtəlif sistemlə qurulublar kənardan baxanda. Niyə bunlar müxtəlif sistemlə qurulublar? Qız Qalasının aşağıdakı divarının qalınlığı İndiki deməli standartlara uyğun gəlməyib 5 metrədir. Niyə belə qalındır bu divar? Yuxarı qalxdıqca bu divar daralır. Yəni aşağısı 5 metrədir, yuxarısı da 4 metrədir. Bax bu şəkildə belə içərisində başı aşağı konusvari bir fiqura əmələ gəlir. Niyə konusvari fiqura əmələ gəlir? Qız Qalasının deməli xarici 3 hissiyə bölünübdür. Niyə 3 hissiyə bölünübdür? Qız Qalasının ornamenti çıxıntılı və girintili daş deməli hörülməsindən ibarətdir. Niyə bu girintili və çıxıntılı hörüntüdən ibarətdir? O girinti hissəsi deməli əhəng məhlulu ilə doldurulubdur. Niyə əhəng məhlulu ilə doldurulubdur? Bax bu simvollar bunlar. Bu simvolları mən müəyyənləşdirdim. Bunların hamısının qarşısında niyə sual qoydum və bunlara bir-bir cavab verməyə başladım. İndi kimsə burada ola bilər deyəsin ki, Həsən müəllim, siz bir görə yazırsınız, ola bilər ki, mən o simvolların birini başqa görə yazırım. Sözsüz ki, olar yazırmam. Birini də yazmaq olar, ikisini də yazmaq olar, üçünü də başqa görə yazmaq olar, lab da çox qoçaqsız, lab dördünü də başqa görə yazmaqsınız. Amma söhbət bir dənə, iki dənə, üç dənə, dörd dənə yetmir.
söhbət gecəsi 20'sini də gələsiz gözləsiniz. Amma bu şərtlə ki, 20'si də bir sistemlə gözləsiniz və 20'si də sizə eyni nəticə gəlsin, çıxarsın. Əgər kimsə demək istəyir ki, Həsən Həsənovun konsepsiyası düzgün deyil, Qız Qalasının gözüm düzgündür, o nə eləməlidir? Mən indi dediyim niyələri, o da sadalamalıdır, o da gözməlidir, o da bir nəticə çıxartmalıdır. İndi nə qədər aparılan heç bir elmi əsərdə bu prinsiplə yanaşma olmuyor. Mən bunu elədim. Və edəyərək nə nəticə gəldim? Nəticə gəldim ki, bu sadaladığım simvollar ancaq və ancaq Kimer və Skif xalqlar üçün dəyər idilər. Kimerlər Azərbaycana təxminən eradan əvvəl 14-cü əsrdə gəliblər, təxminən eradan əvvəl 10-cu əsrdə dövlət yaradıblar, dövlətlərinin adı Qamirdir, bu haqda da Asur mənbələrində məlumat var. Təxminən eramızdan əvvəl də 7-ci əsrdə Skiflər gəliblər, onlar da həmin o Qamir dövləti əsasında dövlət yaradıblar, onun da adı Aşmur, yəni Qus sözündən, Qus sözü yəni Skif sözü deməkdir, yəni Oğuz sözü deməkdir. Belə bir nəticə gəlmişdir. Ki bu Qız Qalası Kimerlər və Skiflər tərəfindən tikilmiş məbəd. Və nəzərdə çatdırıram ki, 8 mərtəbəli məbədlər ancaq eradan əvvəl 8-ci, 7-ci və 6-cı əsrdə tikilib. Sonuncu dəfə 6-cı əsrdə tikilibdir Babilistanda. Ondan sonra heç bir xalqda çox mərtəbəli məbədlər yoxdur. Ancaq sonralar, təxminən onlar aralarında gələndən bir 1000 il sonra Buddizmdə və Çində bir neçə halda çox mərtəbəli məbədlər yaranıblar. Amma o məbədlər heç biri 8 mərtəbəli deyil. Niyə 8 mərtəbəli? Çünki bu məbəd Skiflərin dünya görüşünə uyğundur və Skiflər 8 tanrıya sitayiş edirlər. 8 tanrıya. Onu da Herodot deyir 8 tanrı. Deməli, hər Qız Qalasının hər mərtəbəsi hansısa bir tanrıya həsr olunur. Və o tanrının orada müəyyən bir işarələri vardır. O, mən sadaladığım işarələrdən bəziləri onlarındır. Misal üçün, ikinci mərtəbədə od soba divarda yerləşir. Bu demək, birinci mərtəbədə pəncərə yoxdur. Mağara şəklindədir. Mağara şəklində qədim dövrdə ana simvoludur. Deməli, birinci mərtəbə ana tanrısının həsr olunur. İkinci mərtəbədə Qız Qalasının divarda soba vardı. Bu deməli, yəni oddur, od tanrısına həsr olunur. Üçüncü mərtəbədə su quyusu üçüncü mərtəbəyə qalxır. Bu da o niyələrdən əlavələridir. O da deməli, üçüncü mərtəbədə su tanrısına həsr olunur. Dördüncü mərtəbədə Qız Qalasının pəncərə qapı ölçüsündədir. O da deməli, Güləş tanrısına həsr olunmuşdur. 5-ci, 6-cı, 7-ci, 8-ci mərtəbədə də müvafiq obici tanrılara həsr olunmuşdur. Bunlar hamısının haqqında ətraflı məlumatlar var kitabda. İstəyən adlar ətrafı orada oxuya bilərlər. Beləliklə, biz nəticə gəldik ki, Qız Qalası Kimerlər tərəfindən başlanıb, təxminən mənim hesabıma görə təxminən 50 il ərzində bugünə tikilibdir, 50 il tikilibdir. Təəccüblənməyin, çünki o dövrün texnikası və imkanları indiki şəkildə deyildi ki, bir ilə 30 mərtəbəli bina tiksinlər, o elə tikilibdir. Amma daşın sayını sizə çatdırmaq üçün belə bir misal gətirdim ki, Şiblikin adında bir memar Qız Qalasını tədqiq edəndə o belə bir rəqəm gətirdi. Deyir ki, Qız Qalasının daşından İçəri şəhərin ətrafına iki dəvə qala divarı çəkmək olardı. Yəni, o qədər daş istifadə olundu, 5 metrəcə qalınlıq vardı. Qız Qalası da bax, bu şəkildə belə müəyyənləşibdir. İndi sual olunur ki, niyə bunun adı Qız Qalasıdır? Mənim tədqiqatım əsas verir, deyəm ki, abidənin tam adı sadəcə Qız Qalası deyil. Abidənin tam adı Bakı Qız Qala. Bakı Qız Qala. Adı belədir. Və niyə belədir adı? Niyə mən bu nəticəyə gəldim? Çünki qala sözü ərəb dilindən gəlibdir. Sonradan dilimizə daxil olubdur. Qədim türklərdə
Qala mənasını, yəni baş nə mənasını? Qala iki görə qala var da, bir qala yəni şəhər şəklində, bir də var yəni baş nə, qüllə şəklində. Qüllə sözü türk dilində Bakı deməkdir. Yəni Bakı, qız qala deyəndə Bakı qüllə deməkdir. Qala isə iki məna verir. Daha görür, bu da 10 məna verir. Bu hamısında o mənalar var. Yəni hər söz ayrı, Bakı sözünün 10 mənasını yazmışam bura. Qız sözünün bir 10 mənası yazılır. Təxminən 10 deyirəm də, bəzən 8-dir, bəzən 11-12-dir. Qala sözü də bir 10-15 mənası var, salmışam bura. Əgər girəcəm şəkildə deyək, Bakı sözü qüllə mənasını verirsə, qız sözü qalsın qırağa, qala sözü iki mənasını ancaqsın nəzər gətirir. Birinci, odu nə deyirlər Azərbaycan, odu nə eləmək lazımdır? Həmin o qala. Yəni, od tanrısına həsr olur. Bir də qalıq-qalıq deyirlər divarın hörgüsünə, gəlmişsə qalıq-qalıq. Həmin o qala, yəni o qız qalasının tikintisinə bir fikir verin siz, çox sərgəli qalıq-qalıq daşlar düzülübdür. Ona deyirlər. O ki, qaldı qız sözü. Mən də nəticə gəlmişəm ki, qız qalası skiflərin ən uca tanrısı olan, ona həm ana tanrı deyirlər, həm də ona od tanrısı deyirlər, adı da Tabiti olubdur. Tabiti olubdur. Ki bu ona əsr olmuşdur. Deyə bilərsiniz ki, əgər bu ana tanrısa, niyə bəs məbədin adı qızdır? Ona görə ki, qədim dövrlərdə, sonradan da xristiyanlıqda da bu oldu, müqəddəs ali tanrılar Bakirə idilər. Bakirə oldu. Bu da Bakirə olduğuna görə, Bakirə olduğuna görə həm ana sayılır, həm də qız sayılır. Onun üçün də adı Bakı, qız qaladır. Yəni Bakirə olan ana, o da sitayiş edən tanrının abiləsidir. O tanrıladır, Tabitidir. Maraqlananlar istək kitabda baxarlar və məni deməli yoxlamaq üçün Herodot oxuya bilərlər. Herodotda xüsus qiflər haqqında bir bölmə vardır. Orada bu tanrıların adı daha ətraflı və sərqəli deyilir. Beləliklə, nəticəmiz bundan ibarət ki, qız qalası Kimerlər tərəfindən başlandır, Skiflər tərəfindən başa çatdırılıbdır, 8 mərtəbəli tanrıçılıq məbədidir və həsr olunubdur. Skiflərin od tanrısına, amma 8 tanrı, 8-inə də həsr olunmuş burada bir mərtəbə var. Belə. Əgər indi buna aid nəsə suallarınız olsa sonra verərsiniz, mən indi keçirəm Bakının məsələsinə. Sözsüz ki, qız qalası əgər məbəd idisə, o gərək ətrafında da məbədə bənzər, yəni məbəd funksiyasında bir ərazi olaydı. Və mən araşdıraraq belə nəticəyə gəldim ki, Bakı şəhərinin 6 adı olur. 6 adı olur. 6 adı olur. Ən qədim adı olubdur Bakau. Və bu Bakau adında ad Misir yazılarında qeyd olunur. O Misir yazılarını sözsüz ki, mən Misir yoruqları bilmirəm və mən onu Misir dilində oxumamışam, İngiliz dilində oxumuşam. İngiliz alimləri bilirlər və onların deməli iroqlifləri də burada kitabda vermişəm iroqliflərini. Bakau sözü də iki dənə ad vardı. Misir yazılarında başı iki görə ad vardı. Bir adı Bakaudur. Bakaunun mənası şərqdə ucalan günəşin məbədi. Şərqdə ucalan günəşin məbədi Bakau. Bunu deməli, Misir dinini bilənlər mən deməli. Mən sadəcə onlardan bir yerini götürüb öz sistemə salmışam. İkinci variant isə Bakının adı Barudur. Barunun da mənası, yəni hasarlanmış ərazi. Hasarı Azərbaycanca nə deyirlər, kim deyər? Barudur. Misir mənbələrində yazılır ki, şəhərin adı Barudur. Deyə bilərsiniz ki, yaxşı, bu Bakı sözü əgər gəldi bizə çatdısa, və Baru sözü niyə sonra öldü, gəlib çatdı? Xeyrəsində çatdı.
Baru sözü Misir mənbələrində eramızdan əvvəl 24. əsrdə yazılır. Bu hamısı dəqiq burada kitab oxuyanlar görə-görək dəqiq mənbə ilə göstərir. 24. əsrdə. Yəni indi biz 21. əsri isə o da 24 əsr əvvəl olsa, deməli təxminən deməli Misir mənbələrində eradan bizim bu günümüzdən əvvəl 4500 əvvəl artıq Bakının Baru versiyada adı olur. Baru sözü o vaxt olubdu və bizim eran 2-ci əsrində Roma Yunan coğrafşünası çox böyük bir şəxsiyyət, dahi bir şəxsiyyət və dünyada çox məşhur şəxsiyyət, Klavdi Ptolemey adında bir şəxsiyyət Albaniya haqqında məlumat verəndə Albaniya şəhərləri arasında şəhərin bir adı yazır Baruka və həmin o Misir yazılarını oxuyan alimlər onlar deyirlər ki Ptolemey yazdığı Baruka ilə Misir yazılarında yazılan Baru eyni məna verir və eyni şəhər haqqında söhbət gedir. Beləliklə, başlıq iki adını biz müəyyənləşdirdik. Ən birinci adı Barudur. Misir yazılarında eradan əvvəl 24-cü əsrdə. İkinci mənası, ikinci adı Bakaudur. O da Misir yazılarında eradan əvvəl 14-cü əsrdə. Yəni, indişak hesabından götürsək, 3500 il bundan əvvəl. O da Bakaudur, yəni şərqdə doğan günəşin məbədi. Bu iki adını mən sizə dedim. Adlarından biri də təxminən 19-cu əsrin axırlarında Anjeykoviç adında bir polyak səyyahı gəlibdir Bakıya. Bakıya gəlibdir və olubdur İçəri şəhərdə. İçəri şəhərdə buna əfsanə söylüblər və o əfsanəni yazıbdır. Əfsanə olsun ki, Azərbaycanlılardan heç biri bunu yazmayıbdır. Bax, o dövrdə ziyalarımız da var idi. Baş bilənlərimiz də var idi, amma Palak yazıb və gedib Polşada nəşr edir kitabı Palak dilində. O deyir ki, Bakının banisi Kunsar adında bir nəfər idi, Kunsar. Və bu Kunsar adına şəhər qoyulubdur. Kunsar Bakı şəhərini salıbdır və şəhər onun adına qoyulubdur. Siz deyə bilərsiniz ki, Kəsəm müəllim, Bakı hara, laf uzaq başı Baruka hara, Kunsar hara. Ey mənim, niyə? Bakao nə dedim mən, nə şəhər məbədidir, nə şəhər? Günəş, yanan gün, şərqdə yanan gün. Kunsarı Palak dilində bu yazılır. O Kunsarı Azərbaycanca biz yazsak, günəşə sarı. Günəşə sarı, yəni günəşə sarı yerləşən şəhər və günəşə sarı yerləşən məbəd deməkdir. Kun günəşdir, sar da sarıdır. Bakao ilə, eyni məna verir. Bakayla bu kursan eyni məna verir. Bunlardan başqa Türk mənbələrində deyilir ki, şəhərin adı olubdur Bəygöy. Bəygöy, göy yanı məskan deməkdir. Bu söz bəy. Bizdə bəy indi də var, bayıl vardı. Bayılar bəzən yozurlar ki, bu güya bayır deməkdir. Yəni içəri şəhər, içəri şəhər deməkdir, bu da bayır deməkdir. Xeyr, bayır deməkdir. Mahmud Qaşqarlıdan bu yana yüzlərlə mənbələr var ki, onlar yazırlar ki, türklərin ən birinci tanrısının adı Bay idi, Bay. Bəzən də Bayat deyirlər. O Bayatımız ki vardı, həmin o Bay tanrısına müraciətlərdir o. Yəni bu Mahmud Qaşqarlı deyir, mən deyirəm. Bay. Bay da mənası, lüğət mənası ana deməkdir. Yəni ana tanrıya həsr olunmuş şəhər deməkdir Bəygöy. Çünki Qız qalası əgər ana tanrıya həsr olunmuşdursa, bu da həmin mənadır. Qaldı idi iki dənə adı Bakının. Biri Bakı sözüdür, bir də indiki dillə desəm Bağlı Kubə deyirlər bəzi. Birinci onu sizə deyim ki, heç bir mənbədə, ilkin mənbədə Bağlı Kubə sözü yoxdur. Çünki Bağlı Kubə ifadəsi sırf fars formasıdır. Onu süni şəkildə farslaşdırıblar. Mənbələrdə Batku yazılır. Batku. Ya da Batkuba. Ya Bağlı Kubə deyil. Batkuba. Sikkələrdə də həkk olur. Və Batkuba sözü ilk əvvəl bizim İran 14-cü əsrində yazılır. Bakı sözü idi, Bakaunu hələ qoyan bir qıraqda.
Misir mənbələrində olan bakan bu yöntəkdə. Bakı sözü indiki bizə yaxın olan bir formada ilk dəfə Ərəb səyyahı İstahri tərəfindən yazılmışdır. İstahri şəhərin adı Bakı, Bakıdır, Bakıdır. Bəzi bizim nadanlar deyirlər ki, Bakı sözü Badu Kubədən əmələ gəlir. İndi bu nadanlara mən sual verim, düşünürəm ki, burada aranızda yoxdur, o abstrakt bir nadanlara sual verirəm ki, nətəri axı Bakı Badu Kubədən əmələ gələ bilər ki, əgər Bakı versiyasını götürsək, bu onun gəlsin, əl yazmasında yazılır. Badu Kubə isə 14-cü gəlsin yazılır. Yəni, Badu Kubə sözü Bakı sözündən, müasir Bakı versiyasından, Misiri qoyuruq hələ bir qınaqda, 400 il sonra yaranır. Nətər yaranır. Bu niyə belədir? Biz nədir? Çünki əvvəldən, çoxdan belə bir ənənə varmış. Azərbaycan xalqının müstəqil, öz düşüncüsünə malik olan xalq kimi qələmə verməmək. Azərbaycan xalqının bir dönmüş xalq kimi, kimdənsə, nədənsə dönər bir xalq kimi qələmə verək. Onda yolu nə idi? Deyək ki, siz Farsdan dönməsiniz, diliniz də Farsdan dönmədi, dininiz də Zərdüştü, o da Farsdan dönmədi, danışınız da Farsdan dönmədi, bütün toponimiz də Farsdan dönmədi. Amma əslində elə deyil. İndi mən burada oturanlar, sizin atanızı yox, babanızı yaşındayım, elə deyil. Bizim nəsil gedir. Sizin nəsil gəlir, qolunu kirmasam, otağa düşsün. Amma şunlar olsun ki, tarix hələlik bizim üçün dəyər deyil. Bu cümləni yanında sağlar, axıda mənə sual verir, bəs kimi cümlə gəldi, onda mən onu söyləyəm. Badu Kubə nə deməkdir deyə bilərsiniz? Bakının başa düşdüyü nə deməkdir? Badu Kubə nə deməkdir? Ha, Bakı sözü də deyilər, Fars sözüdür. Fars sözü deyil. Deyirlər ki, Bakı sözü, deməli, bok sözündəndir. Rus alimləri özləri yazırlar ki, bu da adlarını bilmişəm ki, Rus alimə yazır ki, Slaviyan xalqlarında o, onlar öz demək ilahi qüvvələrinə ki, bok dedirlər, o bok Slaviyan sözü deyil. Onlar özlərini imtina edirlər ki, bunların sözüdür. Bizim armədilər yox, onlardan əmələ gəlir. Onlar ilahi gəlir. Bok sözü güya Sanskrit sözüdür. Mən bu yazımı Sanskrit üzrə Avropanın ən demək aparıcı aliminə göndərdim. Mən dedim ki, sən mənə rəy yazdın ki, bok sözünün Sanskrit dilinə aidiyyəti var ya, yoxdur. O yazıcı bok sözünün Sanskrit dilinə heç bir əlaqəsi yoxdur. O alimin adı da var burada, işlədiyi yerdə adını yazmışam. Kim bunu deyirsən? Deyirlər ki, bok sözü Bistun yazılarında var, Fars dilində. Bistun yazılarında, Fars dilində bok sözü yazılmıyor. Bagaha. Bagaha da kitabda subut olur, tamam başqa bir məna başlayır. Və subut olur ki, Bagaha Farsların deyil. Farsların qələbə çaldığı sakların, yəni türk əsilli xalqın tanrılarına birinin adıdır. Və bax, bu nədir? Təxminən 12-ci əsrdə Şirvan şahlar qərar qəbul edir ki, paytaxtı Şamaxıdan Bakıya keçsin. Keçirdəndə Bakının adını dəyişirlər. Yəqin ola bilsin ki, onlar o dövrdə bilirlər ki, Bakı sözü məbəd deməkdir. Dəyişib adını qoyulur Batku. Batku da nədir? Mənbələrə əsasən Batku paytaxt şəhər deməkdir. Şahın taxtı yerləşən şəhər deməkdir. Yəni, paytaxtı bura gətirmək. Adını verirlər, amma əslində Şamaxıdan Bakıya paytaxt 12-ci əsrdə deyil, 14-cü əsrdə gəldi, çünki arada Manqol hücumu oldu, paytaxt dəyişmək imkanı olmadı. Manqol məsələsi soyuyandan sonra onlar Teymurləngin dövründə paytaxtı Bakıya keçirdilər. Bax, bu da Bakının məsələsi belədir. Bütün yerlərdə, həm mənbələrdə yazılır, mənbələrdə tədqiqatlarda yazılır ki, Bakı şəhəri 13-cü əsrdə yaranmışdır. Deyirəsin ki, əzəm mənbələdir. Bəyətdən bir də deyilsin ki, Misirdə belə yazılırdı, düzdür. Dəqiqləşdirirəm ki, Bakı şəhər kimi yaranmır. Bakı məbəd kimi yaranmır.
Yani Misir menbelerinde dediğim o iki gökçü vardı. Kursa hakkında efsanede Bakı mebetti. 7. asırda Arablar gelende tanrıçılık dini sözsüz ki öz hükmünü itirmişti. Çünkü bu Bakı bir mebet olarak tanrıçılık dinine hesap olundu. O temeli öz funksiyonlarını itirenden sonra o da biz hiç ama halk arasında meşhur olduğuna göre bir neçə əsr Ərəblər, yani yeni müsəlmanlar onu elde edirlər. Elde edirlər. Özde mən istedim ki, bu Abşeronda ümumiyyətlə yaşayış məntəqəsi yok idi. Onun için de yakın ihtiyatlarına da düşmüştüm. Bunu gördüm, yabanlarda kalmış bir məbəd idi. Heç kimde orada istəyik eləmirdi artık. Çünkü İslam'ı kabul edilmişler. 10. əsrdə artık yakın İslam yerleşenden sonra Azərbaycanda yerleşenden sonra bir karar kabul edilir ki, artık bu məbədi mək verəmək olar. Və neyiniflər? Orada məbəddə mən söyləyəcəm sizə 8 məbəd olub, onlardan da biri qız qalasıdır. O məbədlərin birinin yerində Sılıq Qala adlı, ya da Məhəmməd Mekid adlı bir mekid dikirlər. O mekidlər üstündə yazılır 980-ci il. Və o mekid İçəri şəhərdə, yəni Bakı məbədində, onun İçəri şəhər mənası sonradan oldu. Bakı məbədində dikirləndən sonra Bakı məbəd statusundan şəhər statusuna keçdi. Və istahri də onu yazır ki, 10-cu əsrdə Bakı şəhəri. Yəni Bakının tarixini götürsək, Baru sözündən eradan əvvəl 25-24-cü əsrdə, yəni 4500 il bundan əvvəl məbəd kimi salınıb. Bizim eranın 7-ci əsrinə qədər, İslam gələn dövrə qədər burada tanrıçılıq olubdu. Və orada məbəd olubdu. 7-ci əsrdən 10-cu əsrə qədər 300 il ərzində tanrıçılıq dini pillə-pillə, asta-asta, yavaş-yavaş sönməyə doğru gedibdir. Bizim eramızın 10-cu əsrində tanrıçılıq dini Azərbaycanda yerli demir, sönübdür və imkan olubdur ki, artıq bu məbədi şəhər kimi istifadə eləsinlər və Bakı məbəd şəklindən şəhər statusuna keçibdir. Və beləliklə, Bakı şəhər olaraq həqiqətən də tarix 10-cu əsrdə başlayır, məbəd olaraq isə 24 il eradan əvvəl 24 əsr ondan əvvələ başlamış. Bakı şəhəri məbəd kompleksi idi. Kompleks idi Bakı. Kompleks deyəndə yəni orada mən tapdığım 8 məbəd var idi. Sual verə bilərsiniz ki, niyə 8 məbəd? Çünki həm də Qız qalasının 8 mərtəbəsi olduğu kimi məbəddə də 8. Necə ki Qız qalası Skif tanrıçılığının 8 tanrısına sitayiş edirdi. Həmin qaydada da Bakı şəhəri də həmin o skiflərin 8 tanrısına həsr olunmuş idi. Necə ki, Qız qalasında hər tanrının özünün bir mərtəbəsi var idi. Amma bütövlükdə Qız qalası deməli o tanrısının məbədi idi. Obisi 7 tanrının da burada müxtəlif məbədləri var idi. Və mən bunları sözsüz ki, deyə bilərsiniz ki, hansı yolla bunları tarı görmüşlü bərpa eləmək olar. Sözsüz ki, müxtəlif yolla bunu eləmək olar. Müxtəlif yolla. Amma mən nəzərə alaraq hər şeydə istədim reallıq olsun. Hər şey əsaslı olsun. Hər şey sübutdan olsun. Hər şey sənəddən olsun. Mən cundum Qobustana. Və mən belə daxildə məndə qüvvə var idi ki, inanırdım ki, Qobustanda bu məbədlərin mütləq əksədası olmalıdır. Mütləq onun rəsimləri olmalıdır. Və həqiqətən də mən Qobustanda 8 məbədin 8-inin də sürətini tapdım. 8-i də sürətini tapdım. Nəinki məbədlərin sürətini tapdım. Hətta Bakı məbədinin baş planının da sürəti tapıldı. Qobustanda, bəli. Düzdür. O rəsimlər mənə qədər də məlum idi. Amma sadəcə mənə qədər ki, alimlər bunlara tamam başqa yozum verirdi və hərəsi fərqli-fərqli yozum verirdi. O 8 dediyim rəsimlərin hərəsi bir şey deyirdi, hərəsi bir tərəfə vururdu. Mən isə 8-ni də bir nöqtəyə vuraraq, bunlar necə deyirəm ki, 20 simbolun 20-si də bir nöqtəyə vuraraq təhlil edəməyəm. Onlar da 8 məbəd 8-ni də bir nöqtəyə vuraraq təhlil elədim və ortaya çıxartdım. Bu 8 hansılardır? Görürsünüz siz bunu. Bu ana tanrıdır. Dua edeyim. Və burada da maraldır. Biləsiniz ki, qədim köklərdə
ana tanrının bir neçe simvolları var idi. Onlardan biri de maral idi. Ve çipskiflerle maraklansa göreceğiz ki maralın gürbegür ilahi şeklinde resimleri var bunlarda. Kızıldan bunlar güzeldir. Ana tanrı simvollarından biri de kömkedir. Kömke. Kömke sözü. Kız galasının yukarıdan bakışı kömkeye benziyor. Onlar dokuz rakamdı. Ne iyi yan. Demek olarak butuya benziyor ve kömkeye benziyor. Bu tan hakkında da sual veren olsa sonra ayrıca söyleyerek kömke ve kökem de kömkedir. Ana tanrı simbollarından da biri kemerdi. Kemer. Kız galasının etrafındaki o çıkıntılılar vardı. Onlar kemerdiler. Kız galasının etrafındaki ve o şekilde azın çoklu arkeoloji abideler tapıldı keramikada. Ki o ana tanrının beline o kemerler bağlandı. Bu 8 mertebeli resimdi. Bu da düşünürüm ki benim lozuma göre bu sema tanrısı nasıl olur? Sema tanrısı 8 mertebeli olmuştur. Ona hasır olmuştur. 3 bucak bütün bütperestlik dövründe olan resimlerin hepsinde birçok kalgılarda, hususen de ön Asya kalgılarında 3 bucak kadın simboludur. Ana tanrının simbolü kadın. Burada 2-3 kadın tanrısı var, spiral siyasında 3'ü vardı. Ona ben ana diyende demelim ben Ali tanrı nezarda tutuyorum. Bir de var bilavasta ana tanrı. Yani uşaklara bu ana tanrı o tanrısı değil, bu ana tanrı kadınlara, uşaklara himaye eden tanrıdır. Bunun da adı demel Herodot'a göre Abidi, Abidi. Yani bu tanrının adı Herodot'a göre babadır. Sema tanrısı var, babadını da yazdırdı. Herodot'a yazdırdı. Babeyin, ey şekilsi, şekilsi, baba yani baba, baba sözü. Bunun da adı Herodot'a Abidi. Yakin siz biraz bile fikrinizi cemleştirip bileceksiniz ki abi sözü, aba sözü demeli şeyde Türk dilinin adi bir sözüdür ve Çuvaşlar, Türk halkıdırlar. İndiyene kadar anıya aba değiller onlar. Aba değiller. Bu demeli analara ve uşaklara istahin şeyde Tanrı'nın resmidir. Bu ise su tanrısının resmidir. Bak burada fikir verirsiniz. Bak böyle bir şey vardı. Var. Bunun hepsinin yeri de müeyyenleştirmişim içeri şehirde. O yerleri niye müeyyenleştirmişim onu size diyeyim. O yerleri ben tapmamışam. Menden evvel birçok alimler deyiblər ki, içeri şehirde ilperestlik dövrünün izleri vardı. Ve o izlerin hamısı sonradan mekit dikilen yerlerin aşağı hissesindir. Demeli o günlerin hepsinin yerde mekit dikiblər. Ben onları götürdüm, sadece onların resmini çektim, yerleştirdim ve öyle bölüştürmüşüm ben onu. Bu demeli su tanrısındı. Bu sudan gelme için divardı, suyun kabağını saklamak için. Burada da at çekili vardı. Kobustan'da da at çekili. Çoroğlu dastanını bilmem ezberden bilir ya bilmir. Ama Çoroğlu'nun atları aradan çıktı. Su tanrısı. Su tanrısı. Su tanrısındı. Mabedidir. Bu güneş tanrısının mabedidir. Güneş tanrısı da demeli burada kurt çeşididir. Bak bu kurttur. Yani Avrupa'da Feniks diller ona. Feniks diller ona. Demek ölen ve dirilendi. Ve bu tanrının adı Herodot'un dediğine göre bir adı Goytosir'di. O bile yazıktı Goytosir. Ama yozumu Gayet Osir'di. Gayet Osir. Yani öl ve diri. Osir hemen bizim Nowruz bayramını demeli esas mukaddes obrazı olan ölen ve dirilen güneşin simbolüdür. Bu yukarıdan bakıştı. Yukarıdan bakanda buna kim kurganları yukarıdan görürse bilecek Türk kurganlarının forması böyle olur. Bu da demeli skiflerin gor adlı
Korkber bizim Korkut sözü, həmin o korkudandı. Korkut sözü gözümü Kork tanrısının ruhunun daşıyıcısıdır. Yani Kork tanrısının peygamberi demektir Korkut. Hele Korkut deyip sonra Korkut da diyeceğim. Bu həmin Kork tanrısının məbəddidir. Belə olubdu. Və bu yerləşibdir. İndi bilsəniz Cuma Meşidinin, indiki Cuma Meşidinin yerində Kork tanrısınadır. O ki qaldı Korkuda. Bilirsiniz ki, bəzən bir çox adamlar deyirlər ki, tədqiqatçılar deyirlər ki, çox Korkut olubdu. Qazaxstanda Korkutun qəbri var, Dağıstanda Korkutun qəbri var. Bəli, olur, Korkut bir dəfə olmuşdu mənim içində. Korkut hər dövrün öz Korkutu olur. Çünki Korkut tanrısı qüvvəli olduğuna görə hər dövrdə onun ruhunun aparıcısı olur. İçində daşıyıcısı olur. Yəni onun ali rahibi olur. Da, ali din xadimi olur. Onlar Korkut deyil. Kahin mi? Ali kahin olur. Bu da Skiflərdə, Herodotus dediyinə görə Arginpasa adlı qadın tanrısının məbədidir. Bunun da əsas funksiyası qor müharibə tanrısı olubdur. Bu da yozmaq, yozum tanrısı. Yəni, Novruz bayramından qabaq ki, biz yozuruq ki, fala baxmaqdır. Bu fala baxmağın deməli başçısı olubdur. İçəri şəhərin, yəni Bakı məbədinin baş planı. Bu da Qobustanda tapılıbdır. Bu da siz şəkillərə baxanda görəcəksiniz ki, bu Qobustanda tapılandı və İçəri şəhərdə, məbəd dövründə o məbədləri düzəndən sonra, o barı ki, dedim sizə, barını düzəndən sonra, bax, indi bu dəqiqədə belə bir rəsm aldı. Yəni, bu rəsm İçəri şəhərin deməli, real şəkildə baş planı olmalı sübut olunur. Hətta Şirvanşahlar sarayının da baş planı tapılıbdır Qobustanda. Beləliklə, Bakı bir lütpərəstlik məbədi kimi yaranıbdır. Və mən demək istəyirəm ki, bəzən deyirlər ki, Albaniya xristiyan dövlətidir. Bu səhv ki, daha düzgün belə demək ki, Albaniyada Xristiyan dini mövcud idi. Bu demək olar. Amma Albaniya xristiyan dövləti olmağını israrla demək olmaz. Niyə? Çünki ilk müsəlmanlar gələndə mərkəzdən onlara göstəriş var idi ki, kim ki bir tanrıya, bir Allaha inanırsa, onların dinini dəyişməmək. Yəni Yahudilər o vaxtı bir Allaha inanırdılar, Yahve də onların ki. Onları dəyişməyirsiniz. Xristiyanlar inanırlar, deməli, Xristosa həm hesab edək, həm Allah, həm atadır, həm anadır, həm oğuldur ona. Amma türklər, deməli, mütpərəstdirlər. Onun üçün də müsəlmanlar gələndə xristiyanlara, Albaniyan xristiyanlarına əl dəymədilər, mütpərəstləri isə müsəlmanlaşdırdılar. Sübut Gürcüstandır. Gürcüstanda bütün Gürcülər hamısı 100% xristiyan olduğuna görə onların arasında İslam yayılmadı. Onlar da xristiyan olaraq qaldılar. Sübut ermənilər. Müsəlmanlar gələn, ilk müsəlmanlar gələndə ermənilər 100% hamısı xristiyan idilər. Onun üçün onların arasında müsəlman əmələ gəlmədi. Amma Almaniyanın təxminən 10-15-20% əhalisi xristiyan idi. Təxminən 8% əhalisi isə mütpərəst idi. Onun üçün də bu 80% mütpərəst əhalisi Albaniyanın İslamı qəbul elədi. 20% xristiyanlar isə bir qismi erməniləşdi, Dağlı Qarabağda olduğu kimi, bir qismi o Qaxda olduğu kimi gürgüləşdi, bir qismi də elə Azərbaycanda Budinlər kimi qaldılar burada. Beləliklə, Albaniya dövləti iki dinli bir dövlət idi. Sonuncu mərhələdə, ilk mərhələdə xristiyanlıqdan əvvəl, 4-cü əsrə qədərki dövrdə. Bütün əhali bütpərəst idi. Tanrıçılıq bütün deməli istəyiş edildi. 4-cü əsrdə gəldi xristiyanlıq, bir qısım xristiyanlaşdı, amma əhalinin geridə qalanı hamısı bütpərəst idi. Tarixi bir faktları açdıq dediniz, maraqlı məqamlar vardı, misil mənbələri sonra, digər alimlərin mənbələri. Mənim maraqlandıran soruldu ki, indiyənə qədər içəri şəhərdə yeraltı tünellər var, keçidlər var.
dediyiniz o 8 dənə olan Allahın Tanrının hər birinin məbədinə yeraltı tünellər olubmu? İndi bu dəqiqə İçəri şəhəri mən internetdə oxudum. Gəlməmişdən əvvəl, bəlkə də təsadüfdür. Yeraltı keçid vardır Şirvanşahlar sarayına qədər. Bir də bu birinci sual. İkinci sual da odur ki, Bakının, mən orada işitdiyim alimlərdən də belə bir məlumat aldım ki, Bakının həmin o məbədlərin tikildiyi İçəri şəhər yerini qala divarlar yutub. Hətta divarın... Qala divarı nə? Qala divarı yutub. İki hasarlı qala divarı. İki hasarlı olsun. O qala divarların, deyirlər ki, Qız qalasına bitişən hissəsi olub. Sonradan bu ruslar olub, məhv edib. Bəli, olubdur. Birinci sualın bu ilə bağlı. Burada göstərir, o burada göstərir. Bir nə maraqlı o yeraltı keçidlərinin əvvəllər olubmu? Mən düzü sənə deyim ki, deməli belədir məsələn. Kahinlər deyirlər də. Kahinlərin, bir çox dillərdə kahinlər həqiqətən də yerin altında yaşayır. Çünki yerin üzərində o kahinlərin yaşamağı üçün bir yer yox idi. Yəni, onlar üçün ev zəti imirdilər. Hətta Türkiyədə 3-4 mərtəbəli yeraltı şəhərlər var. Qapadokiyada. Onlar aşkarlayıblar. Bizdə onlar sadəcə bunu aşkarlayıblar, araşdırıblar və bərpa edirlər. Bizdə sözüm üçün mən sənə deyim ki, məndə alimlər tərəfindən tərtib olunmuş o yeraltı keçidlər haqqında İçəri şəhərdə heç bir məlumatı yoxdur. Qazetdə oxumuşam ki, o keçidlər var, biri deyim, ora gitmək, onun əsasında mən sözüm ki, heç bir fikir irəli sürə bilmərəm. İdeya olaraq deyirəm ki, o inanmalıdır ki, çünki kahinlər yerin altında yaşayırdılar, inanmalıdır. Mütləq də yerin altında onların yaşamaq məskənləri var idi. Ola bilər ki, onlar ayrı-ayrı koma şəklində idilər müstəqil, ola da bilər ki, bir xətlə bağlanmışlar. Təşəkkür edirik, dəvətimizi qəbul elədiniz, gəldiniz. Yəni, gənclərlə görüşürüz, çox xoşdur. Siz müasir dövr Azərbaycan tarixinin canlı əfsanəsiniz. Bizim gəlmiş dərslərdən oxuyub, imdamlar canlı gördük. İkinci, bu əsərə görə təşəkkür edirik. Çox maraqlı bir konsepsiyadan çıxış edirsiniz. Səhəliyim, deməli Qız Qalası ilə bağlı, Qız Qalası adı ilə bağlı. Azərbaycanda da, Anadolu'da da bu Qız Qalası... 100-ə yaxın. Bəli. 100, 100-ə yaxın mən aydınlardım. Bəli. 100-ə yaxın abidə vardı. 100-ü də türklər yaşayan ərazilərdə. Yəni, farslar yaşayan ərazilərdə Qız Qalası adında abidə yoxdur. Türklər yaşayan ərazilərdə. Qız Qalası, bəzi alimlərimiz Göz Qalası da adlandırırlar. Göz qalası və ya gözətçi qalası, yəni ki, siz bu konsepsiyanı tanışsınız. Cavab verə bilərim mən. Mən nə idi məsələn? Məsələn, elin əvvəl 2-1-ci minillikdə Cənubi Qafqazda bu siklopik tikinlər geniş yayılır. Yəni, onlar da hündür təpələr üzərində sırf gözətçi məntəqəsi rolunu oynayan bir qalalardır. Sikloplar da kim idi? Təpə gözləri, tək gözü olanlar idi. Yəni, Qız qalasının o maraqlı tikilişi və yaxud da pəncərələrin düzülüşü, 8 mərtəbə olması, bilməm, nəyilə. Yəni, deyək ki, elin əvvəl 3-cü minillikdə şümerlərdən gəlirdir, o zikuratlar gəlirdir. 3, 5, 7 mərtəbəli zikuratlar. Biraz fərqli üslubda dikilsə də, sırf əsas məqsəd nəyidir? Həm məbəd idi. Şümerlərdən zikuratlar qaldılar, onlar Babilistandaydılar. Yəni, o ənənə... Yəni, bu da qalasının yaşıqlarıdırlar onlar. Bəli, ondan qalmalı. Sırf göy cisimlərini müşahidə eləmək üçün. Çünki müəyyən tarixdə, cavab verirəm. Qız qalasındakı o pəncərələrin də belə fərqli üslubla qurulmasında sırf göy cisimləri, ulduzları müşahidə eləmək üçün deyilir. Mən söylədim sizə ki, Qız qalası konkret olaraq ilkin, ilkin məqsədi nə idi? Və ilkin olaraq kimə həsr olmaqdır? Onu mən deyirəm. Amma sonradan Qız qalası, sözsüz ki, müharibə gələndə, dövründə bəlkə də kimsə orada sığınacaq tapırdı. Sözsüz ki, düşmən gələndə onun üzərində kimsə od yandıra bilərdi. İlk müsəlmanlar gələn, gelib Dərbəndə çatanda mekit yaratmaq üçün yer tapmıyıblar. Dərbənd divarının güclərinin birində o mekit yaratmışlar. Buranın mekit adı qoymuşlar. Vardı ki, mekit kim tikilməmişlər, elə deyil mi? Hazır idi o da. Nəzərə alaraq ki, bura məbəd idi, şəhər deyildi. O Qız qalası sığınacaq məqsədi ilə ancaq yəqin 10-cu əsrdən sonra istifadə olunacaqdır. Artıq bu da adamlar yaşayandan sonra.
Bəlkə də ola bilər ki, çünki burada Bakıya yaxın, Bakıya yaxın o dövrdə əzəmətli başqa şəhər yoxdur. O ki, qaldı ki, o şeylə, pəngərələrin quruluşu, o 8 tanrının 8-i də müxtəlif səma cismlərinə paraleldirlər. Yəni, biri günəşə, dediyim kimi, biri aya, dediyim kimi, biri Merkuriyə, biri Saturna, biri Marsa və ilaxır. Və o pəngərələr ki, vardı, mən düşünürəm ki, hələ bunu hələ bizim astronomlar mənə təsdiqləyir, amma mənim öz aləmimdə onlar hamısı o şeylərə, cismlərə baxmaq rahatlığı üçün idi. Yəqin ilin hansısa günündə o pəngərədən, deməli, hansısa Marsa yönəlmiş pəngərədən Mars göstərilirdi. Yəni, astronomiyla belə bağlıdır, o müxtəlif funksiyalar ki var, o sonradan hər şey ola bilərdi. Bir dənə nənəmiz var ki, müəllif həmişə sual, müzakirədə iştirak edən ürək istədiyi bir nəfərə bir kitabın hədiyi. 100%-dən olsun ki, bir nəfər kimə Əlbi xanımıza verəcək. Və yəqin ki, məncə, imza mərasimizə başlaya bilərik. Sizə vermişəm də. İmza mərasimizə başlaya bilərik. Onu gerek, her ölçümden meşgul olsunlar. Çok sağ olun.